regionun taleyinə məhz Rusiyada avtoritarizmin mərkəzi dövləti halına gəlmiş Rusiyada baş verənlər kilit rol oynayır. Və bu baxımdan Rusiyada yenə də çox son dərəcə maraqlı, təzadlı, ziddiyyətli proseslər gedir və onlara nəzər salanda biz Rusiyanın hansı istiqamətdə getdiyini görə bilərik. Əvvəla hər kəs bilir ki, bu günlərdə Dağıstanda çox qanlı bir terror hadisəsi baş verdi. Kilsələrə, sinagoga, polis idarələrinə hücum oldu. İndi son məlumatlara görə, deməli 16 nəfər polisin öldürülməsindən söhbət gedir. Çoxlu sayda polis isə yaralanıb. Hələ bu məlumatın doğru olduğunu da söyləmək olmaz. Bəlkə də ölümlərin sayı daha da artacaq. Bu hadisə ümumiyyətlə son bir ildə Rusiyada IŞİD-la bağlı baş vermiş terror hadisələrinin üçüncüsüdür. Mən yada salmaq istəyirəm ki, Krokus City-də baş vermiş terror hadisəsini IŞİD rəsmən özlərini götürdü. Rostovda həbsxanada baş vermiş 6 nəfər deməli məhbusun nəzarətçiləri ələ keçirməsi hadisəsini bıçaq və başqa digər deməli kəsici vasitələrdən istifadə edərək nəzarətçiləri keçirmişlər ələ, şərt qoyurdular. Həbsxanadan çıxmaq istəyirdilər, yəni girov götürmüşlər nəzarətçiləri. Onların 6-sını da vurub öldürdülər, xüsusi təyinatlılar. Deməli, o da IŞİD-la əlaqəli hesab olunurdu. Dağıstanda son baş verənlər də IŞİD-la əlaqəli hesab olunur. Amma bu Dağıstanda son baş verən polisə hücum əməliyyatı son dərəcə mürəkkəb əməliyyatdır. Əvvəla, rəsmən nə IŞİD bu əməliyyatı özlərinə götürüb, nə də Rusiya bunu əlaqələndirir. Sadəcə, dini cərəyan baxımından IŞİD-la əlaqəli olan dini qruplaşmanın üzvləridir bu hadisəni törədənlər, terror hadisəsini törədənlər. Amma Rusiya rəsmən bunu elan etmir, Rusiyaya sərf eləmir. Rusiya çalışır ki, öz aləmində Ukrayna izi axtarsın. Amma başa düşmürlər ki, Ukraynanı güya pisləyirlər, amma Ukraynanı hər şey qadir kimi təqdim edirlər. Necə ola bilər ki, Ukrayna balaca bir dövlət, Krokus City-də o cür böyük bir terror planlaşdırır, Dağıstanı içərdən qarışdırır. Başa düşmürlər ki, bunun əks nəticəsi də var. Amma aydın məsələdir ki, deməli, müəyyən bir dini qruplaşmanın mənsublarıdır bu hücumu təşkil edənlər. Amma təkcə həmin bu dini qruplaşma deyil, IŞİD-lə bağlı olan Dağıstandakı şəbəkə deyil. Bu bir faktordur. Burada əlbəttə ki, bir dini məzhəb cərəyan xətti var. Amma başqa bir faktor da var ki, əsasən həmin bu polisə və kilsələrə hücumu təşkil edənlər milliyyətcə darginlərdir. Bu Dağıstanda geniş çox sayılı xalqlardan biridir və buradan belə məlum olur ki, bu təkcə dini zəmində olan bir hadisə deyil, həm də Dağıstan daxilində etnik qruplaşmaların öz arasında hakimiyyət uğrunda mübarizəsinin də bir əlaməti var. Və təsadüfi deyil ki, demək ki, həmin bu hücumu təşkil edənlərdən iki nəfəri Dağıstanın rayonlarının birinin icra başçısı və hakim partiyanın sədrinin oğullarıdır. Başqa qohumları da iştirak edib bu prosesdə. Yəni, bu sosial zəmində olan məsələn bir partlayış deyil. Bu hücumu təşkil edənlər çarəsizlikdən, sosial zəmində, haqsızlıqdan, belə deyək də, bu fikrə düşmüş insanlar deyildir. Bu insanların əlbəttə ki, motivləri, dini mənsubiyyətləri ilə bağlı, o əlaqəli olduqları terror şəbəkəsi ilə bağlıdır ilk növbədə və həm də Dağıstan daxilində hakimiyyət uğrunda mübarizədə klanlar arası mübarizənin də simptomları burada görünür. Dağıstan üzrə ekspertlər hesab edirlər ki, burada üstəlik, yəni dini, milli zəmindən əlavə bir Rusiya əleyhinə, müstəmləkə əleyhinə bir xətt də var. Bunu necə izah edirlər? Rusiyanın xaricdə turizm imkanları azalandan sonra, deməli, Dağıstan potensial turizm mərkəzlərindən biri kimi Xəzər sahilləri, Rusiyanın mərkəzi hakimiyyətinin diqqətini cəlb eləmişdi və Dağıstanın daxili turizm potensialından istifadə etmək belə deyək, vacib hesab olunmuşdu və bundan istifadə edib bu daxili turizm adı altında Rusiyanın həyat tərzi stilini Dağıstana gətirmək, Dağıstanın daxilində deməli, etnik tərkibi dəyişmək kimi tendensiyalar da var idi. Dağıstanda mühafizəkar cəmiyyətdir və həmin o mühafizəkar cəmiyyət Rusiyanın hər yerindən
Xəzər dənizi sahillərinə, Dərbəndə, başqa dəniz sahili şəhərlərə gələn on minlərlə rusiyalı turistin həyat tərzinə biraz yabancı baxırdılar və onlar hesab edirdilər ki, Dağıstanın özünə məxsus həyat tərzi qorunub saxlanmalıdır. Buradakı o mühafizəkar, həddindən artıq bəlkə də qatı mühafizəkar həyat tərzini Rusiyanın ekspansiyasından qorumaq cəhdləri də var idi. Yəni bunu ekspertlər belə təqdim edirlər. Amma istənilən halda burada diqqəti o cəlb eləməlidir ki, nə baş verir, nəyə görə məsələn bu IŞİD-lə bağlı olan qruplaşmalar ard-arda məhz Rusiyanı hədəf götürüblər. Əslində, axı Rusiya çalışır ki, özünü cüya qlobal səhnədə müsəlmanların hamisi kimi təqdim eləsin. Bu sadəndə o qlobal cənubla bağlı strategiya yürütməyə çalışırlar, özlərini qərbə qarşı qoyub, amma cənubun, o cümlədən müsəlman ölkələrinin rəğbətini qazanmaq istəyirlər. Amma IŞİD-dən dalbadal zərbələr alırlar. Yenə də bu sahənin ekspertləri deyirlər ki, IŞİD-in Rusiya hakimiyyəti ilə sərt münasibətlərinin bir neçə səbəbləri var. Biri keçmiş yaddaşla bağlıdır ki, bu keçmiş Sovet İttifaqının, hansı ki Rusiyanın varisidir, Əfqanistanda etdikləri, vaxtı ilə Çeçenistanda etdikləri, daha sonra Suriyada etdikləri həmin qüvvələri belə deyək, qəzəbləndirib. Amma ən vacib məsələlərdən biri kimi vurğulanır, Rusiyanın həbsxanalarında IŞİD-çıları və digər radikal dini cərəyan mənsublarının həbsdən sonra məruz qaldığı həddindən artıq ağır şiddət. Ümumiyyətlə, Rusiya həbsxanaları bütün dünyada məşhurdur və təkcə belə deyək ki, bu dini radikallara münasibətdə belə qəddarlıq yoxdur. Elə ruslar özləri özlərinə qarşı da həbsxanalarda çox qəddar davranırlar. Aylar öncə, deməli, oradakı İslah Əmək Düşərgələrinin demək, onlayn bankları, kadr bankları demək, ələ keçmişdi hücum nəticəsində, hakim hücumu nəticəsində oradakı işgəncə sistemi bütün dünyada ifşa olunmuşdu. Və oradakı işgəncə sistemi çox dəhşətlidir. Yeri gəlmişkən, çox aydın şəkildə görünür ki, Azərbaycandakı bu işgəncə vintləri Rusiyadan ilham alıblar. Yəni, həm o tərtər cinayətlərində törədilən o dəhşətli işgəncələr hamısı Rusiyadan gəlmədi. Baxın, deməli, tərtər cinayətlərində bizim o hərbçilərə qarşı tətbiq edilmiş bütün işgəncələrin hamısı sən demə Rusiyadakı güc strukturlarının arsenalında çoxdan var imiş. Və deməli, oradan əxs ediblər. Eləcə də sonradan digər məhbuslara qarşı törədilən işgəncələrdə hamısı müəllimləri Rusiyadan əxz olunmuş vasitələrdir. Rusiyada dəhşətli işgəncələr var, qəddarlıq var və bu da əlavə olaraq elə bil ki, biraz da alovlandırır demək ki, Rusiyaya qarşı olan o təzyiqləri. Və nəhayət, IŞİD prinsip etibarilə qlobal mənada məqlub edilir. Onun mərkəzləri aydın məsələdir ki, vaxtı ilə İraq və Suriya idi və o mərkəzlər məqlub edilir. Amma indi IŞİD-in iki ən güclü qolu, deməli, biri Orta Asiya, istinad edir Orta Asiya, deməli, vilayəti Xorasan qoludur. Bu, əsasən Orta Asiya xalqlarından olan, müsəlmanlardan olan bir qurumdur. Bir qolu da Şimali Qafqaz xalqları ilə bağlıdır. Yəni, potensialı da IŞİD-in məhz bu istiqamətdədir. Ona görə də biz bunu deyə bilərik ki, Rusiyanın zəifləməsi Rusiyanın daxilindəki terror ocaqlarını ayıldır. O, deməli, Türkiyədə belə ifadə istifadə edilir, o yatmış hücrələr. Həmin o yatmış hücrələr, yaxud özünü yatmışlığa qoymuş o terror hücrələri, onlar vahid orqanizmdə zəifləməni hiss edərək, çünki dövlətin gücü, resursu, kəşfiyyatı daha çox təbii ki, yönəlib Ukrayna savaşına. Və bundan istifadə edərək həmin o yatmış hücrələr həm vilayəti Xorasan qolu IŞİD-in, həm də Dağıstandakı o əmrini gözünü elan edən qüvvələr daha aktiv fəaliyyətə başlayıblar. Bu bir mühüm bir hadisədir Rusiya üçün, çünki Rusiyanın regionlarını sabitliyi pozur. Bilirsiniz, ondan sonra da bilirsiniz ki, Dağıstanda neçə gündür, demək, proses hələ də belə deyək, əməliyyat vəziyyəti gərgin olaraq qalır, orada nələr olacaq, hələ bundan sonra sakitlik olacağı əminlik yoxdur buna, daha nələr olacağı bilinmir. Aylar öncə bilirsiniz ki, Dağıstanda aeroporta hücum olmuşdu, o zaman da bu prosesin qabağını ala bilməmişlər. Ümumiyyətlə, Dağıstan üzrə, Şimali Qafqaz üzrə mütəxəssislər deyirlər ki, faktiki hava qaralandan sonra Dağıstanda hüquq mühafizə orqanları nəzarəti itirirlər. Yəni, bu dərəcədə bir vəziyyət var və bu da o deməkdir ki, əgər Rusiyada mərkəzi hakimiyyət bir az da zəifləsə, ümumiyyətlə, Şimali Qafqazda gərginlik ocaqları artacaq. Amma təkcə bu Şimali Qafqazla bağlı deyil. Ümumiyyətlə, Rusiyanın mərkəzi hakimiyyətinin zəifləməsi başqa
fəsadlar da yaradır. Biri odur ki, milli respublikaların hamısında bu proses bu və ya digər formada baş verir. Yəni, məsələn, Dağıstanda bu radikal dini cərəyanlara qoşulmaq və terror əməlləri ilə ifadə olunursa, amma məsələn, Buryatiyada, harada ki, ən çox bu Ukrayna savaşında itki veriblər Buryatiyada, misal üçün, orada Azad Buryatiya alternativ formalaşır və orada da federal hakimiyyətə qarşı etirazlar var. Başqırdıstanda başqa bir formada etirazlar var və ona görə də regionlar sanki başlayıblar qaynamağa. Bu nəyi göstərir? Rusiyadakı mərkəzi hakimiyyətinin zəifləməsini göstərir. Hər zaman belə deyirlər də ki, qələbə demək aydındır, onun deməli müəllifləri çoxdur, amma məğlubiyyət yetimdir. Deməli, o məğlubiyyətin simptomlarını hiss elədikcə, Rusiyanın ucqarları ayağa qalxmağa başlayırlar. Hətta Yakutiyada belə, deməli, milli hərəkat güclənməyə başlayıb. Rusiyanın istənilən ucqarında artıq milli hərəkatlar güclənməyə başlayıb. Bu, mərkəzi hakimiyyətin zəifləməsidir.